Yar hey. Herkes vatan sevmese insan değil aslan, insan olanın cismi de hem canı vatan. Her yuhulu torfak toplu olsun. Yanına hama da koy, kever de koy. Bir biçim lavaş, bir avuç tuz da koy. Pişirim ocakta ətri yaysın, bütün xörəklərin şahı sayısın. Asılsın iştahım, asılsın gözüm. Qovqalı zamanda bükülüb dizim. Təhlənmişəm, tapır xatalar mənim. Quş da dimdiyində aparır mənim. Sən də yatdığın bəstəydə də 50 nədə 50-yə də çatmadın. Rahat olub bir doyunca yatmadın. Od ocağı öz şomağın atmadın. Beləcə qalıbsan gözümdə də. Əhdiyin ağaçlar xazan olubdur. Saldığın güzrarlıq yaman solubdur. Sənə desən bizə olan olubdur. Çox şeylər güzəlib sözündə də. Ətəkdən zirvəyə ucalam gərək. Bu yağı düşməndən bacalam gərək. Sənin də əvəzana qocalam gərək. Tapam özümdə bir dəyənəksən. Yeah.
sen vatan uğrunda. Buna fəxr edərəm mən, könlüm nə zaman istəsə qurban vətəndir. Hər kəs soruşsa, gər mənim ünvanımı sizdən. Sen gel benim ünvanımı sizden al şahsen deyin. Mayılım ünvanı ve tövendir ama aman acan. Ey ben seni vesledim bir zanan kimi sarılan bayrağa mehriban kimi. Teşekkür ederim. Çok sağ olun Cabir müəllim. Lənkəran rayonu əlbəttə ki, həmişə öz kolorit ilə seçilib, fərqlilikləri, özəlliklərlə seçilib. Əbəs yerə Lənkərana Cənub mirvarisi deməyiblər. Doğuşu sevgidir, qrup yağışı sevgidir, tanrı qarğışı sevgidir, ölüm sevgidən sonradır. Ölüm gözlə qaş arasındadır zərbi məsəlini eşidən qadınlar bu məsafəni artırmaq niyyətilə qaşlarını aldırırlar. Nuriyyə xanım, bizim bostanımıza daş attı var. Anlamadım. Bəlkə siz cavab verəsiniz, xarş edirəm. Yunusimdə söylər sözü, yaşla dolub iki gözü. Bilməyən nə bilsin bizi, bilənlərə salam olsun. Yenə də söz, söz və söz. Necə ki, Füzuli yazır bir vaxtlar ki, yoxdan var olandır söz, ağzın sirrini sar edəndir. Sual verirlər o cəmaata ki, arvadından hətə dolanırsan. Biri deyir ki, ömrümdə mən arvadından heç vaxt dalaşmamışam. Mən arvada bir söz deyim, yalansının atasını elə. Arvadından... Hər bir kişinin arvadına sözü olur, olacaq, arvad onu yola versə yaxşı. Səmimiyyət olmayan yerdə başqa şeydən danışmaq olmaz. Səmimiyyətdən düzlük doğur,
səmimiyyətdən məhəbbət doğur. Səmimiyyətdən, belə hər şey səmimiyyətdən doğur da. Bir qocadan soruşurlar ki, sənin həyatda müdriklüyünün səbəbi nədir? Deyir, təcrübəmdən. Və təcrübəni nədən qazandı? Deyir, səhvlərimdən. Yəni, səhv etməkdən qorxmaq lazım deyil. Sarı sim deyilir. Nə deməkdir o? Qurt gönündən olan nağara dünyanın başını gətirdi Zara. Bilmirəm, niyə qurt gönü, qurt gönündən mi hazırlanır? Ədəbiyyatı da ekrana çıxardanda çox vaxt uduzurlar. Səbəb burasındadır ki, roman çox güclü yazılır. Romanı yığışdırmaq olmur filmə. Hər kim deyirsə sevmə bırana gözəlləri bilmir ki, səyyaləmi bir ixtiyardır bir gün gələyəm. Nifrət hansı fəziləti yarada bilər ki? Düşmənə qalib gəlmək üçün onu öyrənmək lazımdır. Onun kibriyini bilmək lazımdır. Biz silahla tarixi yaratmışıq, qələmlə, sənətlə tarixi yaşatmışıq. Amma tariximizin özünü yazmamışıq. Ola bilər ki, o suallar ki, bir gün insanlar üçün və insanlıq üçün mövcuddur, onu bu həyatda onlar heç vaxt tapa bilməyəcəklər. Bu artıq bu həyat üçün deyil. Ər aşiqində gülzarə bənzər öz nicar var. Məndə nəvalənən elə bir bülbüləm mənim. Qəlbimdə odlar ölkəsiyə babəş diyarlar. Sabir müəllim, siz özünüz də uşaqlıq illəriniz Qarabağda keçib, Ağdamda keçib, təbiətin qoynunda keçib ən əsası. Bəlkə bir balaca uşaqlıq illərinizə qayıdaq, o təbiətdəki keçirdiyiniz günlərə qayıdaq. Səhra xanım, çox sağ olun. Ürəyimdən gələn bir sualı verdiniz. Çünki hər bir insan həmişə doğrudan da nə qədər yəni yaş üstünə yaş gəldikcə o nəsə uşaqlığını daha çox xatırlayır. Bilmirəm, uşaqlıqda insanın beyni biraz təmiz olur. Yəni hardasa o həyatı tam dərk eləməsə də, amma hardasa o uşaqlıq bir yaddaşı var da, təmiz. Səhvə var da, bəli, həmişə təmizdir, doğrudur. Mən həmişə, bilirsiniz nəyi xatırlayam? Aha, bəli. Deməli, biz yayda həmişə Şuşaya lagerə gedirdik. Bir dəfə bizi deməli daş altına aparmışdılar və orada nəsə ürəyimizcə olmadı da daş altında o qaldığımız yer ürəyimizcə olmadı. Nəsə oradan uşaqlarla bir yerdə sözləşdik. Dedi ki, qaçaq elə bir ki daş altından çıxaq Şuşaya da. Gələk o hansı ki başqa bir orada elə bir ki uşaqlar üçün lager deyirmişdə biz o vaxtda. Biz inanırsız dağı bir cığır var idi. Oradan çıxdıq, uşaqlar hamımız əl-ələ tutduq. Balaca uşaq idi. Neçə yaşınız olardı? Yəqin 8-9. Hə, 8-9-10 yaş belə də uşaqlar çox idi. Və oradan çıxdıq cıdır düzünə. Heç yadımdan çıxmır. Orada biz kəhliyotu dərdik. İnanın ki, o kəhliyotunun iyi hələ də mənim burnumdadır. Həməşə onu elə bir xatırlayanda həm köyrəlləm. Doğrudan da bu günlərim Şuşamız xara bülbül, yəni inanın ki, orada biz xara bülbüldə tapdıq orada. Yəni uşaq da olsa məlumatımız var idi. Həmi inansız uşaqlıq illərini xatırlayanda adam